İşte arzında öz vazifesine aşina bir garidi. Hemsari Mevla'l Muvahhidin Ali Emirul Mu'minin aleyhisselamına deryayı ilm idi. O Hazretin vücudundan hanımlar gelirdiler, istifade ederdiler, mesele soruşurdular. Yazıla bir hanım geldi dedi ki hanım bağışlayın, benim nenemin bir meselesi vardı. Özüm merizdi, hastadı, gelemir, beni yolladı sizden soruşam. Hazreti Büdü soruş. Soruşandan sonra dedi hanım güzeşt ile bir mesele de var. Büdü soruş. Bağışla incittim seni, bir mesele de var. 10 tane mesele soruştu. Özür istedi ki hanım, ben sizi çok incittim, zahmete saldım. Hanım dedi ki, eğer bir adama bir tay verele, bir talis verele, o da ağır ola, ama o talisin kıymeti dama çıkartmağı eğer 10 tümen olsa, 1000 tümen verele. 1000 tümen olsa, 100.000 tümen verele. O təlisi ağır ola ola o dama çıxadan incir. Dedi, yox hanım inciməz da. Qərardı 1000 tümənə 100.000 tümən ala. Çox bahala. O ağırlığa dözər inciməz. Burdi məsələ örgətmək, ilm örgətmək o qədər. Allah dərqahında ərzişi var və səvabı var ki, sən məni nə qədər yorsan, o ərzişin minnən biri can mən yorulmamışam. Yəni din demək, əhkam örgətmək o qədər əcrilidir. Qiyamət günü bir alimi gətirirlə məhşərə, görərlə bunun o qədər məhşərdə savabı bir-birinin üstünə qalanıb, o payızın ağ bulutları ki bir-birinin üstünə qalanar, gün də düşər üstünə. Adam deyər və bulut yerdən günəcən çatıb bir-birinə uca olar, o cür savablar qalanı bir-birinin üstünə. Bu alim bir bu savablara baxar, bir özünə baxar, deyər Allah, sən bilirsən ki, bir belə savabı mən eləməmişəm. Nə yaşım çatardı, nə günüm çatardı, nə vaxtım çatardı, nə bədənimin qudrəti var idi bir belə savaba, bunlar hardan gəlib? Xitab yetişər, sən bir məsələni örgətdin bir bilməyənə. O örgəşdi, əməl elədi. O da 10 nəfərə örgətdi. Onlar da örgəşdilər, əməl elədilər. O 10 nəfər 100 nəfərə örgətdi. Onlar da örgəşdilər, əməl elədilər. Sən öldün, getdin. O 100 nəfər də 1000 nəfərə örgətdilər. Qiyamətin gününəcən nə qədər bu məsələni örgəşiblə, ona əməl eləyiblə, sən əvvəl məsələ örgədən onların hamısında savabın var. Bu savab oradan gəlir. Və Rıza xanım burada nə mənə məsələn var, soruş. Ona görə ki, o qədr əcri və savabı ki Allah verəcək mənə, onun minnən biri can mən əziyyətə, zəhmətə düşməyəcəyəm. Müzayiqə eləmə, nə mənə məsələn var, soruş. Rıza Peyğəmbərimiz sallallahu aleyhi və aleyhi və səlləm vəfat edəndən sonra, bir kişi geldi dedi ki, hanım, babandan bir hadis kalıp sende yadigar, onu mene örgedesen, yadigar veresen, töhfe veresen, ah bizlere pul verseler çok hoşumuz gelir. Yani mugayiselemişti bir neferi karigerin ki, meğer karigerin günü neçedi. Məlum olur ki, hər adam hər sözün ərzişin bilmir, hər adam hər sözün qiymətin bilmir. Nəticətən, dərhal ki, Ali aleyhisselam buyurur, bir dənə həkim tüşdü ustadının dalıcan 7 ağac ya 70 ağac yol getdi 7 söz örgəşə. 70 ağac yol getdi ta 7 söz örgəşə.
Ali aleyhisselam buyurur, beş tane size söz örgedirəm. Yeyinceden minihleri minəsiz, vaxtında hava peyva, uçak vaxtında, qatar vaxtında, maşın vaxtında, at, qatır. Yeyinceden mərkəblərə minəsiz, dünyanın hamısını dolamasız, o beş sözü örgəşməğə ərzişi var. Yani söz örgəşməğin elə mühimmidir. Veliza dedi, hanım, babandan əgər bir hədis qalsa ki, mənə örgədəsən, onu ehsan elə, mənə töhfə ver. O zaman da hədisləri ya bir davarların çinində bir ənli təxtə kimi bu ağ sümük olu. Xırt-xırtdı, quzrufdı, sümük dədəyi. Ya ona yazardılar, çitfi qusfən, ona yazardılar. Ya bu xurma ağaçlarının, şaxələrinin dibi ki ənli olu, ağda olu, onlara yazardılar yazıları. Kağız az idi, imkanat az idi. Hazreti axtardı, dedi, niyə? Ağamdan bir hədis qalıb. Axtardı, tapanmadı. Kəzinə buydu ki, sən axtar gör o hədis hardadır. Xurma yarpağının o aşağısına yazmışam. Bu kənizdə gəlir, dedi, xanım, tapanmadım. Buyurdu, tap. O hədisin qiyməti mənim yanımda İmam Həsən, İmam Hüseyncən ərzişi var. Yani İmam Hasan, İmam Hüseyin ne kadar benim yanımda erziştiler, o hadisin o kadar kıymeti var. Tap. O da gitti, odun ambarından aktarıştı, tapdı. Dedi be odundu, yığıp odunların içine, yazını gördü, tapdı. Dedi, hanım, tapdım. Hanım söğündü, buyurdu, tapdım. O kişiye örgetti ki, Müslüman değil, İslam dininde haqqı yoxdur, o adamlar ki, qonşuları onun şərrindən əmanda olmayalar. Yəni, müsəlman ki, qonşusu onun əlindən, dilindən əmanda deyil, xatircəm deyil. Ya qorxur gözü ilə xanabadəsinə xiyanətli baxa, ya qorxur əli ilə malın oğurur ya, ya qorxur dili ilə o qonşunun sirrini aça ona buna onun eybin deyə, Hazreti buyurur, panah parıram Allah'a o qonşudan ki, mənim yaxşı işlerimi gizlədər. Mənim yaxşı iş görsə, gizlədər onları. Eybimi yayar ki, qoy abrısı geçsin. Eyb görsə mənimlə yayar aləmə ki, qoy abrısı geçsin. Amma yaxşı işlerimi gizlədər ki, qoy heç kəs bunu yaxşıdan bilməsin. Belə qonşular da olur da, qıdığı gəli, gıcıyı gəli. İstəməz onun xeyrin özgələr bilə, yaxçılığın özgələr bilə həsadət qoymaz. Allaha inanmayıb və qiyamətə inanmayıb o adam ki, qonşusu onun şərrindən rahat olmaya, əmnidə olmaya. Dalıcan buyurdu, mən kana yu'minu billahi və rəsulih, fələ yudhi carə. Hər kəs Allaha, Peyğəmbərə qiyamətə inanıb qonşusunu incitməsin. Hər kəs Allaha, Peyğəmbərə qiyamət gününə inanıbdı, fəliyəqul xeyrən əu yəskut. Danışanda yaxşı danışsın, ya dinməsin. Deyirli, xeyr söyləməyə, söyləməzə deyirli, xeyr söylə, dedi, gedirsən, gəlməyəsən. Qah adamlar danışığın başarmaz, istər məhəbbət elə, tohun elər. İstər tərifliyə, məzəmmət elər. Buyurur ki, hər kəs Allaha və Peyğəmbərə inanıb danışmaq başarır, danışsın. Danışmağın özünü başaracağı var. Kişinin şəxsiyyəti danışığında bilinir. Sədi deyər, ta kişi danışmayıbdı, onun batını bilinməz. O cür ki, tükanın qapısını açmasana, bilməzlə bura zərgər tükanıdır, ya məsələn, çöp tükanıdır, ya məsələn, heyvan ələfləri satırlar, yonca satırlar, saman satırlar, ya zərgər dükanıdır. Dükan bağlı olsa nə bilir? Dil də bağlı olsa adamın batını bilinməz. Danışıq adamın şəxsiyyətini qoyar eşiyə. Hər kəs Allaha, Peyğəmbərə inanıb danışmaq başarır. Danışsın, danışmaq başarır, dinməsin. Dalıcan xanım buyurdu ki, Allah sövər o xeyri xah insanları ki, əlindən xeyri yağar.
Adam var elə az varı da olsa, elə o azdan xəlqə bir xeyri çatar. Dilindən xeyri çatar, qələmindən xeyri çatar, maşınından xeyri çatar, pulundan xeyri çatar, fikrindən xəlqə xeyri çatar. Adam da var ki, selçədən süt sağmaq olur, ondan xeyir görmək olmaz. Söğüd ağacından alma dərmək olur, ondan xeyir olmaz. Əlindən gəlməz. Həzrət buyurdu ki, Allah xeyirli adamı, yəni əli xeyirə açıq olan adamı çox sevər. Allah iffətli, həyalı adamı çox sevər. Allah həlim və bürdübar adamı çox sevər. Yəni helmil ola, tez qeynəməyə, tez daşməyə, tez hırslanməyə, qonşunun ədəbsizliğinə, xanımın ədəbsizliğinə, oğlun ədəbsizliğinə, gəlinin, qızın ədəbsizliğinə, yeznənin ədəbsizliğinə dözər, tez daşmaz. Adam var, ağır yaman desən, gec yerindən oynar, hərəkət eləməz, adam da var elə bir hüşdünən daşar. Tərəfin də hərzadına yaman deyər, dövər, sövər. Həlim adamdır ki, ağır ola, səngin ola, tez daşmaya, tez coşmaya, tez qeynəməyə. Allah əlaçıq xeyirli adamları, həlim adamları və Allah həyali və iffətli adamları çox istər. Dalıcan yazmışdı ki, Allah həyasız adamları, çox yaman deyən adamları, sualda israr eləyən adamları xoşu gəlməz. Bəzi adam var, yaman deməz, amma israr olur. Bülən kəs, gedək bizə qonaq, işim var, sən Allah, işim var, mən ölüm, işim var, sən o bir bana olunca, baba, boşla. Tərəf ki, bir dəfə dedi, işim var və boşla, israr eləmə. Ya bir şey istəyir, mənə bir pul ver, yoxum deyil. Sən o bir balon canı, yoxum deyil. Sən o bir Allah, hey əl çəhmir. O adam ki, sualında israr edir, yaxçadan deyil. Yaman danışan adam, yaxçadan deyil. Həyasız adam, yaxçadan deyil. Allahın acığı gələr o adamdan ki, yaman deyər, həyasız işlər görər. Sualında çox israr edər. Bu hədis orada yazılmışdı. Xanımın nəzərində elə ərzişlidir ki, kənizinə dedi ki, oğlum İmam Həsənlə, İmam Hüseynlə bu hədis qiymətlidir, qoyma itə, tap cına. Bunun mənası budur ki, əgər radiodan, televiziyondan, CD-dən, internetdən, hər yerdən bir yaxcı söz gördünüz, yazmaq başarsanız yazın yadınızda saxlayın, dəftərinizdə saxlayın yadınızda. Ki o bir gün özünüzə kərə gələr, uşaqlarınız ki, sizin yadigar dəftərləriniz oxuyacaqlar, onlara kərə gələr. Bir nəfər müsəlmanın əlinə düşsə, o yazdığınız hədisdən, o yaxcı, hikmətli sözdən istifadə elər. O qədər elm ərzişlidir xanımın nəzərində. Həm özgələrə elm örgədir və həm tamam aləmin hadisələrin geçəcəyin, gələcəyin hamısından baxəbər idi. Bununla belə namazında, ibadətində məhşər idi. Yazırla baxın ki, cəvanıdır, 18-dən artıq yaşı olmadı. 18-2 aylığında xanım vəfat elədi, şəhidə dünyadan getdi. Amma namaz qılanda qahi o qədər əyaq üstə durardı namazda, topuqları vərəm elərdi, şişərdi. Namaz qılanda bədəni titrərdi Allah qorxusundan. Kitab yetişərdi, baxın kənizim Zəhrayı Allah tərəfindən mələikələr, görün necə qəlbi ilə, vücudu ilə mənə mütəvəccihdir. Qahi bizim vücudumuz Allaha mütəvəccihdir, üzümüz qıbləyədir. Amma namaz qıla-qıla qəlbimizdən min fikirlər geçir. Sabah nə eləyəcəyəm, bir gün hara gedəcəyəm, frankəsədinə cavab verəcəyəm. Hər şey namazda qəlbimizdən geçir. Amma bir adam ola ki, həm vücudu, üzü Allaha tərəf ola, həm ürəyi Allahdan sonra heç kəsə fikir eləməyək. Bu namaz həmən xuşulu namazdır, xuzulu namazdır. وَالَّذ۪ينَهُمْ ف۪ي سَلَاتِهِمْ خَاشِعُونَ Müminlər olardır ki, namazlarında xuşu elərlər. Yəni namaz dilə fəqət Allaha mütəvəccihdir. اِيَّاكَ نَعْبُدُ وَاِيَّاكَ نَسْتَعِينَ Deyərlər, İmam Sadiq əleyhissalamı gördülər.
Bu İyyâke na'budu ve İyyâke nestaînu o kadar tekrar eledi ki vücudu terledi. Ya İmam-ı Seccad aleyhisselam namaz üstə uşağı düşdü quyuya namazını kəsmədi. Bir halda ki bizə deyiblər ki əgər gördünüz uşağız səmavarı aşının üstünə namazınızı kəsin. Bir ağır üzüyüz, yaxçı saatınız, yaxçı telefonunuz qalıbdır. Dəstşudə, vüzuxanədə namazınızı kəsin, gedin, götürün, uğurlamasınlar. Ya bir uşaq pillədən yıxılır, namazınızı kəsin, qoymayın o yıxıla, başı parçalana, qolusuna. Bizə icazə veriblər. Amma imamın uşağı düşdü, quyuya namazını kəsmədi. Qullar, nökərlər getdilər, namazı çıxartdılar. O uşağı quyudan çıxartdılar. Soruşdular, abə, sən niyə namazı kəsmədin? Burada qoxdum, mən üzümü Allahdan döndürəm, Allah da üzüm məndən döndürəm, Allah ilə danışırdım. Namaz qılanda əbası çiğnindən düşdü. Peygamber oğlu, niyə əbanı salmadın çiğnivə? Burada qoxdum, Allah ilə danışırdım. Ayıbıdır mən, ona danışa-danışa əbamı çalam çiğnimə. Bəs o adamlar ki, namaz qıla-qıla burunlarını qutdururlar, saqqalları ilə oynayırlar, aynaya baxırlar. Namaz qıla qıla televiziyona topa baxırlar. Bəli bulur ki, bu namaz qılmır da əda çıxadı. Ürəyi Allah yanında deyik. Üzü qıbləyədir, amma qəlbi Allahın tərsəsinədir. Namaz o mühimmidir ki, Allaha adam mütəvəccüh ola. Həzət bir də o halda ki, siz namaz qılırsınız, harada Allaha mütəvəccüh olmadınız, o qismət namazınız batil, yəni qəbul deyil. Məsələn, İyyâke na'budu və İyyâke nestaîn, bunu deyə-deyə bilir, ürəkdə deyirsiniz, sabah gedim görüb çörəkdə nə oburlu ala biləm ya yox. Bunu fikirləsən, o qismət namazınız qəbul deyil. Dedilə, ya bir nəsulə həlak olduq, hamımız namaz üstə çaşırıq. Namaz üstə fikrimiz şaşırır, gedir o yan bu yana. Bəs nə eləyək? Həzrət müdür nafilə ilə köməklik eləyin. Günortanın nafiləsini qılsaz, ikindinin nafiləsini qılsaz, axşam namazının, yatış namazının nafilələrini qılsaz, o nafilə bu aradakı naqisləri cübran edər. Bais olan namazlarınız qəbul olsun. Elmidə bir haləti var idi, ibadətdə bir haləti var idi. Rəhm o səxavətdə bir halı var idi. Bir gün babasına şikayət elədi ki, o qədər əldaşı çəkmişəm, əllərim qabar olub, o qədər ocaq yandırmışam, libaslarım tüstüləri, o qədər ev süpürmüşəm, baş gözüm toz olub. Peyğəmbər Xuda bir kəniz aldı qızına. Amma Salman da Əbasa dedi, gəldim gördüm ki, xanım Zəhra işlir, amma fizdə namaz qılır. Dedim, xanım, axı bu kənizi alıbla, sən rahat olasan. Kəniz istirahat edib namaz qılır. Sən işləsən, burada bu kəniz bu evə gələndən bölmüşəm. Bir gün mən işləyəm o namaz qıla, bir gün o işləyə mən namaz qılam. Hamısını o işləməyə. Biz bir dənə qarı gəlib dəndə deyirik, öləsən elə axirədən can da versən gərək işləyəsən. Mümkündür baş ağrıya o gün yaxçı işləyəməyə, mümkündür bir qol ağrıya yaxçı işləyəməyə, mümkündür qıçı burxula o gün yaxçı yeriyəməyə. Amma biz deyirik, öl, mənim işim yollansın. Amma burada babam bu evə gətirənlə bu kənizi, mənim qərarım budur ki, bir gün mən işləyəm. O namaz qıla, istirahat eləyə, bir gün də o işləyə, mən namaz qılam, istirahat eləyəm. Hamısın o işləməyə. Bu qədər fəqirlərə, ziri dəstlərinə məhəbbətlidirlər, mehribanlıdırlar. Ağzlarının çörəyin fəqirə verirlər, özləri ac qalır. Əyinlərinin köynəyin verirlər fəqirə. Özləri köhnə libasına yaşırlar. Bununla belə də ölümdən qorxurlar, qəbridən qorxurlar. Qarım öləndə deyildi, Allahümmə iləykə la ilən nar. Allahümmə iləykə və ilə rəsulik. Allah sənin tərəfi və gəlin. Peyğəmbərin tərəfini apar. Allah məni ota aparma. Bir belə ibadət-i təqva ilə belə. Onun qızı Zeynəb də anadan hərzadı örgəşmişdir. Nəql edir də kitablar İmam Hüseyn əleyhissalamın qızı Fatimədən ki,
Aşuranın sabahçı gecəsi ki, 11-ci gecə idi, Şam-ı Qəriban gecəsi. Biz hamımız ağlaşırdıq, amma əmməm Zeynəb gecə namazı qılırdı. Həman Zəhranın qızı ki, gecələr namazdan doymurdu, qızı Zeynəb xərabələrdə gecə namazı qılırdı. Uşaqlara sərpərəst idi. Mərhum İbadəddin Təbərsi yazır ki, böyük əsrlər uşaqlara demirdilər, babası şəhid olub. Onlar soruşanda baba hara gedib, deyirdilər, səfərə gedib. Mənzur axirət səfəridir. O qızların birinin adı Rüqəyyə idi. Hey soruşurdu ki, babam hara gedib, əmmə, bibi, babam necə olub? Buyurdu, baban səfərə gedib. İttifaqən bir gecə bu qız yatdı, babası yuxuda gördü, xərabiyə gəlib. Baba soyanda məni binəvanı, har deydi. Alanda alə əbadən əbani, har deydi. Baba soyanda məni binəvanı, har deydi. Alanda Vuranda Sipahi Kufa Hanım Hanımızım Salanda Lerziye Erzo Semani Hardeydin Kızım Alanda Lebaden Eba Soyanda Sizi Başım Zidade Başım Zidade Özüm Mehzer-i Huda Deydi Yananda Xeymeler Zah Gülüz Daş Altında Yaralı qətli gəhi dəşdi Kərbəla deydim özümdə yorğunudum özümdə yorğunudum yuxudan oyan demə babam gəlmişdi xarabiyə balaqladı xanımlar ağladım Xərabə yapışıqdı Yəzidin imarətinə Dedi, gedin görün nə olub bənsirlər Gecənin bu zamanı niyə ağlaşırlar Gəldilər xəbər verdilər Bir qız babasını yuxudan görüb Raya eləyib əmmələrindən istir Onlar tapamırlar Cevab verəmirlə ağlaşırlar Mən bilmirəm, bu zalim kefliydi, yuxusuzudu, bilmədi neynir. Dedi, o yaralı başı qoyun bir təbəqə, üstünə örtük çəkin, yolluyun xarabiyə. Yaralı baş xarabiyə varid olanda İmam-ı Səccad durdu ayağa, babasına selam verdi. Xanımlar durdular, selam verdiler, ihtiram elədiler, o yaralı başı qoydular bu balanın beraberinde yere. Amma mən qaza istemirəm, mən babamı istirəm, örtüyü kenar elədiler. O yaralı başı görəndə elə ağladı baba, boynunun damarların kim kəsi baba. Yaralı babama Şehid olmağını Allah bilir bilənməmişəm Cenazen üstünə baş açmağa gələnməmişəm Allah ulema-i məclisdən, siz əziz heyətilərdən, əhl-i beyt şiələrindən qəbul eləsin, nə hacəntiz var, rəva mərizlərizə şəfam,
Dünya ve ahiretin hayrin Allah size ayet vasıl eylesin. Azizler var feyzi verelim. Bu cümleyle benim arzım tamam. Bir beyle yolayım. Ey sarı biten nece geldi. Kurşit günü seyren çıkar, sen gece geldin. Baba efsus, ne serdar, ne leşger getiripsen, ne bu baş açık kızlara mezer getiripsen. Yaralı babama,